Salam əziz tamaşaçılar, hörmətli ANTV tamaşaçıları, hal-hazırda ANTV səhər veriliş efirdədir və gördüyünüz kimi biz hal-hazırda Metçərdəyik. Bugün biz Pasi Strasburg olaraq burada görüşlərimiz oldu. Müxtəlif buradakı təşkilat var idi, Azərbaycan təşkilatı var idi. Azərbaycanlıların, Fransadakı Azərbaycanlıların diaspora mərkəzi ilə görüşmüş oldu. Müxtəlif şəhər, Fransanın müxtəlif şəhərlərindən də insanlar iştirak edildi görüşdə. Bir az öncə bəzi dostlarımız artıq bazı zaldan getdilər, öz şəhərlərini getdilər. Biz hal-hazırda tutarız, bizi alsın və gördüyünüz kimi şəhər qaynayır, Ramet şəhərdir və olduqca gözəl bir atmosfera var. Və mən sizə qonaqlarımızdan bizi təqdim eləmək istəyirəm. Pasi Strasburgun koordinatoru Yusif Əliyev. Hoş geldiniz. Azərbaycan xalqı səni izləyir hal-hazırda. Azərbaycan xalqına bugünkü görüşlər barədə nə deyə bilərsiniz? Bugünkü görüşlər barədə vallahi onu deyə bilərəm ki, çox qənaətlər şey hesab etmək olar. Və biz bununla çox dəyərli insanlarla görüşdük. Mən arzu edirəm ki, bizim fəaliyyətimiz gələcək dövrlər ərzində də həmişə yaxınlar, hüquq prosesindən həmişə əldə etsin. Mən ümid edirəm ki, bir çox belə bir səhvləndirə biləcəyik, dəyərli insanlarla görüşəcəyik və daima bizim necə deyirlər, planlarımız ilərləməlidir. Məsələn, bizləri həmin insanlarla görüşdüyümüz zaman onların şəxsindən belə gördüyümüz bir şəxsən bizim platformun təcrübələrində onların çox ehtiyacları var. Yəqin ki, dostlarla görüşdə hamımız bir qərara alıb bir onlara kömək etməyə hazır olacaq. Başqa nə deyirlər? Bəli, tamaşaçılar, biz Pasi Strasburg Fransadan netvörkləşdirməyə davam edirik. Metisdən başladıq. Toulouse, Lyon, Nice, tüm şəhərləri gəzəcəyik. Bizi izləyin, bizi təqib edin, ANTV izləyin, YouTube-a girin, ANTV yazın, axtarın. ANTV səhər verilişi hər zaman efirdə olacaq. Təkrar görüşmək üzrə. Sağ olun. Sağ olun.